biz Dağlı Qarabağ münaqişəsini həll etmişik. Dağlı Qarabağ münaqişəsi həll olunub. O ki, qaldı Dağlı Qarabağ inzibati ərazisinə, bu ərazi Azərbaycan ərazisində yoxdur. Və ona görə beynəlxalq qurumların leksikonunda Dağlı Qarabağ sözü yoxdur. Və son Brüssel görüşü bunu bir də göstərdi. Düzdür, Ermənistanda indi bu məsələ ilə bağlı yenə də hayxaray qaldırıblar. Və necə deyərlər, başlarını divara vururlar. Amma bu reallıqdır. Və onlar bu reallıqla barışmağa məcburdular. Dağlı Qarabağ münaqişəsi həll olunub. Minsk qrupu öz fəaliyyətini başa vurub. Minsk qrupu ilə bağlı mən öz fikirlərimi demişdim. Təkrar eləməyə ehtiyac yoxdur. Və indi post münaqişə dövrü. Biz bu dövrdə yaşayırıq və post münaqişə dövründə də biz gündəliyi diktə edirik. Və müharibədən keçən il yarım ərzində nəyi istəmişik?